Her vaktimiz hayır olsun millet. Far Cry 4'te kaldığımız yerde bölümümüze devam edeceğiz. Nöbetin süresimize girey, Yogi'nin yanına girey, Yogi Rage'in yanına. Başımıza ne gelir? Mordekai! Yogi! Mordekai! Ölür. Yaxşı, ne deyirəm ki, özün bacararsan elə. Получилось? Но я тебя откачал, что скажешь? Ну это... Теперь ты давай. Я? Не-не-не-не-не. Аджай! А, да, точно! Не парься, Аджай, у меня хорошее предчувствие. Да, мы называем его Кальян. А мир полный разрушенных картин. Я об этом пожалею, да? Снова будешь в меня шприцом тыкать. Блин, а ты злопамятный. Если что, откачаем, чувак. Да, я слышал красного веселья. Окей, возьми еды. Yenə iğne vurdular ama şenlikler. Deyirsən, deyir, mənə yenə də şey eləyəcəksən, yenidən iğne vuracaqsan. Deyir, hə, azlı. Deyir, hə. O, yaşbay, yaşbay, yaşbay. İvonuzun atviyyət. O, yaşbay, yaşbay, yaşbay. A, qalx görək, yaşbay. Davay. Ya dur, daha xüsus eləmə. Aha, görəsən bunun təsiri nədir? İvan Urcun atvet, hə? Bu, neyin yer bana? Əslədə uzun müddət qala bilir, mən belə başa düşdüm. Boğulmuş. Nə gözəl. Ya boğulur, soğulur, səni boğulur, öləcəyin. Aha. Okey. Əslində bilirsiniz ki, burada missiyada mahnı olur, amma mən mahnını söndürmüşəm. Çünki müəllif haqqı gəlir. Təlif haqqı gəlir də, yəni daha doğrusu təlif haqqı gəlir, dinləndi ki, bəs bu mahnı başqasının mahnısıdır, zırt, pört, oyanmayan, ona görə də musiqini söndürmüşəm. Gəlir, cəhənnəmə gəlsin, estağfurullah. Bir qram adamlıqlar yoxdur, oyun çəkmişsiniz, imkan verək bu mahnınız adı, özümüz şey eləyə bilək də. Nə bilməyə. Öldü, öldü. Okey, harada yanıyor, mən nə bilməyə. Getdi, şirəli. Oy, oy, oy. Göydən akşi, kamaz düşür. Yük maşını düşür, akşi. O, yaşı var, yaşı var. Aha. O yaş vay yaş vay yaş vay. Oo. Abi ne inir diyen görək. Yaşı baya. Vay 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 vay. Yaşı vay yaşı vay yaşı vay yaşı vay. Aha heykeller çıkır yerden. O yaşı var, yaşı var, yaşı var. Şöyle para şu. O yaşı var, yaşı var. Şu, kaşan keçtiğim isyanı. Yeah.
Ey görək. Qəşən, bu misiyanı da yerinə yetirdik. Bizə nə lazımdır? İndi gedək, biz nə edək? O gör, haradan çıxdım. Yəni, biz yoqin yanındaydıq, haradan çıxdıq. Qalıb bizim bu ulduz misiyamız. Qalıb 2 dənə şangırlamız. Qalıb Hörgü misiyası. Qalıb baş əsas misiya, qalıb Longin misiyası. Deyim də sizə 1-2 nənə paltar misiyası qalıb. Onları gedə yerinə yetirək, düzdür. Çünki sizə söz vermişdim ki, onları bir yerdə keçəcəyik. O paltar misiyaların. Yəni, orada bir istəyəcək ki, yəni, çox az tapılan heyvan türlərini öldürürük. Belə girək. Yaşı bay. Yolunuzun atibiyyət. Nəyəsə, heç nə ehtiyacımız yoxdur. Gedək görək, nə heyvandı elə o? Nə animal? Nə život? Nə dik idi? Nə bilim, nə? Okey. Söz verdiyim kimi, keçək. Mr. Chiffon, Mr. Chiffon. Yeni kostyum. Leopardsın? Обзади Булгар Нолма. Четыч. Я художник. Кто, по-твоему, создал мундиры армии короля? Думаешь, это Пейгана внезапно осенило? Этот образ – результат моих трудов над силуэтом, пропорциями и формой. А вместо спасибо – смертный приговор. Мин просто не смог осознать, что даже его одежда может быть не столь уж уникальна. Окей, просто поверь мне, Аджай, шкура леопарда тут идеально подойдет. Ага. Ладно, я понял. Извините. Леопард, ну так же. Сейчас меня ядрищ. Знаешь, Пейган меня в некотором роде освободил. Королевский портной. Ага. Так звучит. Да. Я был рабом. И лишь теперь могу творить волю. Все, тебе пора. Будь неистов. Aha, öldürdüm. Okey. Aha, mağaraya yaxınlaşırıq. Haa, göbələk. Haradadır bu? Hani ya bu? Bu leopard haradadır? Ay aksakal, haradasan sen? Budur. Öyle bu? Buna göre rəngi biraz başqa cürdü, amma yəni nə bilim valla. Vso, bu misiyanı gedib keçdik. Hoppa, mən silahımı alım. Silahımı da ver. İndi geri görək nə verir bizə həmin misiyadan. Sə
сумка и патрон. Очень большая сумка для... Большая, больше нет. Большая сумка для патронов, для пистолетов. Окей. ПП, дробовник на винтовом и пулемет. Окей. Огромная сумка. А, да, да, да. Окей. Сумкамыз да хазыр. Şimdi biz ne inirik? Gedirik, baxın, bura. Bura gedək. O misiyanı da keçək. Yürək nə verəcək bizə? Kaksan! Oy, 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 oy. Böyle, böyle. Yok, bir fazla girey. Aha. Aha, 15, 50, 10. 15, 10, 20, 15, 6, 6, 6. Opsiyo, köşek. Jurist. Aha, burada sataq. 2000, 2100. Opsiyo, köşek. Çıxdı indi buradan. Okey, çıxdı buradan. Gedək, obri, Mr. Şifinin obri zadaçasını girək. O heyvan növündə öldürək. Mr. Şifon, Mr. Şifon. Как я узнаю, который из волков вожак стаи? Ага, canavar. Жаль, я не увижу, как Альфа Аджай убьет Альфа Самца. Альфа Самца? Его по потрясающему черному меху. А canavar öldürməyə gedirik və bir qara mexidi qara dərsindən qara mexindən daha doğrusu onu deyir tanıyacaqsan. Опять это будниистов. Будниистов. Будниистов не понимаю, здесь мэн например. Будниист. Живи полной жизнью. Я не... Корксус. Чин хаят, ну яша. Видео с мэнасы. Самовыражаться так, как тебе будет угодно, что бы там ни говорили. В общем, будниистов. Окей. Ага. Кошен, кошла. Мне это нужно, вы кошен. Я к нам шаг. Вот за нами рука. Ага. O canavar geldi. Hadi Red git canavar da oradadır. Okey. Ben yerimizim. Aha. Sağ buradan. Öldüm. Necə idi? Ah, qaçsın, belə qaçarsan. Bax belə ölərsən. Bax belə. Qəşəng canavar da öldürdük. Bu da retki olan canavar.
Göster renginden beni şiir et. Okey. Gelmiş şamına götüre kendime etti. Okey. Изготовлена, демали, а, помощник, можно носить сумму до 5 миллион кират рубль на кими дашья бля, рубль, кират рубль на кими дашья бля, рик, окей, готрей. Bunu da burada saklayaq millet, bu bölümümüzü, pulumuzu verdiler, geçenek. Millet, videolarımı beğenmeyi unutmayın. Videolarımı əsasən paylaşım etməyinizi unutmayın. Paylaşımlar edin videolarımı və ən əsası kanalıma abunə olun, dəstək olun, şərhlər yazın. Özünüzdən müğayyət olun. Görüşmək ümidi ilə Allah'a emanet olun.